Verilik Ermeni nəşrinin dərc etdiyi Azərbaycanşünas erməni alim Tatevik Ayrıpetyanın son durumla bağlı açılaması bir daha ermənilərin sərsəkədə olduğuna dəlalət edir. Azərbaycanşünas erməni alim yazır. Azərbaycanın keçmiş xarici işlər naziri Əliyevin de facto müşaviri politolog Tofiq Zülfiqarov isteza ilə bildirib ki, Azərbaycan tərəfi Ermənistana təşkil 4 kəndin deyil, Sünik və Cegarkonik rayonlarının da Azərbaycana verilməsi tələbini irəli sürür. Tofiq Zülfiqarova görə Paşinyan mövzudan uzaqlaşmağa çalışsa da o buna nail olmayacaq. Zülfiqarovun açıqlamasına görə Bolşeviklərin vaxtında haqsızlıq edilib. Göyçənin yarısı Azərbaycanındır. O həmçinin bildirib ki, Bakı uzun müddətli perspektivdə içməli su ehtiyatlarına nəzarət etmək niyyətindədir. Əliyevin sağ əli onu da deyib ki, Bakı Sovet dövrünün heç bir xəritəsini tanımır. Erməni ekspert öz tərəfindən qeyd edib ki, Azərbaycanın həqiqətən də içməli su ehtiyatları ilə bağlı ciddi problemləri var və o bu problemləri bizim hesabımıza həll etməyə çalışacaq. Bu danışıqların məntiqinin olmadığını, Azərbaycanın heç nə ilə razılaşmadığını və heç bir xəritəni delimitasiya və demarkasiya üçün əsas kimi götürmədiyinin bir daha sübutudur. Ona görə də bizim tərəfimizdən növbəti bir tərəfli güzəş nəinki bizə sülh gətirməyəcək, hətta Ermənistanı daha həssas və çıxılmaz vəziyyətə salacaq deyə erməni ekspert fikrini yekunlaşdırıb.